Noyabrın 19-da 1-ci Qarabağ müharibəsi veteranlarından ibarət qrup Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında toplaşıb. Onlar artıq neçə aydır ki, əlilliyə görə pensiyaların verilməməsinə etiraz ediblər. Aksiyaya digər şəxslər də qoşulublar, onlar əlilliyə görə pensiyadan məhrum olduqlarını bildiriblər. Polis aksiyanın qarşısını alıb. Bəzi iştirakçılar polis maşınlarını oturdularaq ərazidən çıxarılıb. Amma etirazçıların bir hissəsini Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində qəbul ediblər. Bu qurumdan şərh almaq mümkün olmayıb. Bu il hakimiyyət əlilliyin verilməsi qaydalarına yenidən baxıb, bu səbəbdən fiziki imkanları məhdud şəxslərin bir hissəsi müavinətdən məhrum olub. 46 yaşım var. 46 yaşım var. Mən indi hara gedirəm? Yararsız hərbi bilet. Yararsız hərbi bilet. Mən nə edəməliyəm? Dərdimi kimə deyim? 6 aydır mən aidiyyatı orqanlarının qəbulunu düşə bilmirəm. Düşə bilmirəm. Bir nəfər mənə qəbul eləsin, mən dərdimi deyim. Mən dərdimi deyim, mənə yol göstərsinlər, mənə əlac versinlər. Mən 2 dənə oğlum var. Mən uşaqlar var. Bir qəpik mənim gələn yerim yoxdur. Mən nə edim? Nə edirəm? 3 il, 2 il vətən uğrunda canımı qoymuşam. Ey qardaş, canımı. Bax. Yararsız hərbi bilir. Quruq qara var. 27 yaşı yaralıyam. Pensiya. Həm mədası vəzim. Çamçı qarını Seyfər kəndə gəlmişəm. Məmmadov Həsən Məmmadov oğul. Mədası vəzim içində güllə var. Asqol var. Başım 60% işləmir. Mənim pensiyam çək. 4 oğlum var. 4. 4. Balaca oğlumun 6 yaşı var. Mən ona 1 kilo banan ala bilmirəm. Bunlar bizim bədbəxtliyimizin, balalarımın mən bədbəxtliyim üstündə hamımızın. Bunlar öz xoşbəxtliyini qururlar. Mən bununla büdcə doldururum. Belə toplu şəkildə fahiş olur, belə fahiş olur. Mən sözümü deməliyəm. Mən 4 evladım var. Ha kişi, mənim sözünüzü deməyəsiniz. Məni yaradan Allah, məni yaradıb 21 yaşından invalidəm. 21 yaşım. Heç kim gəlmir mənim arxamda. Yoxdur yoldaşlarım. Vurursan yoldaşlarım yoxdur. Qalmışam tək. Tək qalmışam bu dünyada, bu vətəndə. Oğlum vuruşum. Belində yaralı daşıya daşıya. Belə durum olar mı? Bizə kim kömək eləyir? Ay, bu olur komandır. Mənim oğlum vəlmədənlə. O çəkin o, bax. Mən nə dava sanıram nə bizə. Oğlum belində yaralı daşıya. Oğluma baxın görün. Gedim borcuya gedim. Bir oğlum var, o da çıxıb. Borcuya gedim, borcuya.